Abşeron rayonunun Xırdalan şəhərindəki yaşayış massivinin birində manyak peydə olub. Bu iddia ilə qorxudulan uşaqlardan birinin anası sosial şəbəkələrdə paylaşım edib. Belə ki, orta yaşlı naməlum kişi yaşayış binasının həyətində oynayan az yaşlı oğlan uşaqlarını ətrafına toplayaraq onların qeyri-etik hərəkətlər etmələrini tələb edib. Valideynin sözlərinə görə, öz oğlu da daxil olmaqla əksər uşaqlar dünəndən etibarən təşviş içindədirlər. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı İbrahim Əmraslanlı bildirib ki, görüntülərdən məlumatlıdırlar. Aidiyyatı üzrə araşdırma aparılır. Kristal Abşeron 1 binasıdır Xırdalan şəhəri. Hansı ki burada 12-13 yaşında qızlar özünü atmışlar bu balkondan aşağı. Burada təzə manyak peyda olub. Bu dəfəki manyakımız sırf oğlanlar üçün gəlib, oğlan uşaqlarına gəlib. Dünən ayın 23-ü tarixində saat 7-8 radələrində bir 35-40 yaş arasında kişi gəlib oğlan uşaqlarını yığıb, başlayıb onları təhqir eləməyə. Qorxuzub ki, sizi belə döyərəm, biri öldürərəm, ay əlimin içi qaşınır, döyməyə adam axtarıram. Uşaqların hamısından özünə üzr istətdirib. Uşaqlar üzr istəyəndən sonra deyib ki, mən sizin üzrünüzü qəbul eləmirəm. Uşaqlar da qorxusundan üzr istəyiblər. Mən sizin üzrünüzü qəbul eləmirəm. Ona görə də siz uşaqlar bir-birinizi öpməlisiniz, oğlan uşaqları. Bir uşağı, mənim oğlum da uşaqların içində olub. Bir uşağı məcbur eləyib ki, oradakı bütün uşaqların hamısını öpsün, oğlan uşaqlarını, qız uşağı olmayıb orada. Oğlan uşaqlarını öpsün ki, bu onun üzrünü qəbul eləsin. Bu nə dərəcədə manyaklıqdır, bu nə dərəcədə xəstəlikdir, bu nəyin travmasıdır, biz nələrlə burada çaqqışırıq, harada yaşayaq, necə yaşayaq, mən bu şey başa düşə bilmirəm. Deməli, ondan sonra orada başqa bir uşaq olub, o uşağın da çiynində problem olub, uşağın bir çiyini aşağı, bir çiyini yuxarı olub. Uşağa deyib ki, sən mənim qarşımda düz dayanmalısan. Uşaq da deyib ki, mənim xəstəliyim var. Mənim dayanış tərzim budur. Mən normal dayananda belə dayanıram. Deyib, qaça bilirsənsə, deməli, dayana da bilərsən. Çiynivi məcbur elə mənim qarşımda düz dayan. Başqa körpə bir uşaq oturmuş, onu durğuzub ayağa. Ki, mən danışıramsa, mənim qabağımda düz dayanmalısan. Mən başa düşə bilmirəm, bu dərəbəylikdir, bunlar özlərin nə hesab eləyirlər, bu manyakdımı, xəstədimi, ruhi, psixoloji problemimi var. Özdə uşaqlara deyib ki, uşağa deyib ki, sən onları elə öpməlisən ki, mən onu eşitməliyəm, möhkəm öpməlisən. Ondan sonra məndən üzr istəyəndə dəfələrlə və yüksək səslə deməlisən. Bu mazoxistdir, bu adamın başı çatmır, bunun psixi problemi var, bunun başqa bir yolu yoxdur. Təbii ki, bütün valideynlər olaraq lazımı orqanlara müraciət eləmişik. İnşallah ki, baxarlar, inşallah ki, başdan sonra da yanaşmazlar. Çünki bu uşaqların hamısı dünəndən psixoloji travma yaşayırlar. Heç biri gecə səhərə kimi yatmayıblar. Mən ümid eləyirəm, güman eləyirəm ki, və mən bu Kristal Abşeron 1-in mühafizəsinə məlumat verəndə biz, o dedi ki, biz bu işə baxmırıq, təbii ki, polis baxmalıdır. Polis gələndən sonra biz maraqlana bilərik, kameraları aça bilmərik. Biz şikayət eləyəndən sonra polis əməkdaşları yaxınlaşıblar, ərzə götürüblər bizdən. Amma mən xahiş eləyirəm bir ana olaraq, bir Azərbaycanın vətəndaşı olaraq çox xahiş eləyirəm və bütün valideynlərdən, bütün analardan, bütün Kristal Abşeronda yaşayan analardan xahiş eləyirəm ki, mənim bu videomu ictimailəşdirsinlər. Çünki onların da övladı yaşayır burada. Bugün bizim uşaqlarımıza bunu eləyən, sabah sizin uşaqlarınıza nələr eləyər, Allah bilir. Yəni, təsəvvür belə eləmək istəmirəm. Çox xahiş eləyirəm bu məsələnin üstünə düşülsün, o adamın kimliyi araşdırılıb tapılsın və bu hərəkəti bu uşaqlara, bu körpələrə niyə elədiyi, hansı səbəbdən elədiyi ortaya çıxsın və onun cəzası verilsin. Mən çox xahiş eləyirəm.